Vaxtınız xeyir, dəyərli dostlar, əziz izləyicilər. Xoş gördük, Teleməkanın ən pozitiv, ləziz, dadlı və maraqlı, fərqli məlumatlarla bol olan anamın yeməyindən yoxdur da. Bugün biz dünyanı səyahət edəcəyik. Bəli, elə gördüyünüz kimi bir qonağımız da var. Onu Instagram səhifələrindən, Facebook səhifələrindən, bir sözlə sosial şəbəkələrdən izləyənlər çox gözəl tanıyırlar. Bir səyahət bloqerdir və qonağımız Vüqar Quliyev. Xoş gördük Vüqar bəy, xoş gəlmişsiniz bugün. Daha bütün dünyanı gəzdiniz, gəzdiniz. Axırda bircə Xəzərtəpə qalmışdı, burada gəldiniz. Bəli. Xoş gördük, xoş gəlmişsiniz. Vüqar bəy. Bugün bir səyahətdən danışırıq və dünya mətbəxindən danışacaq. Və sizinlə də əsas söhbətimiz məhz bunun ətrafında dövr edəcək ki, gəzdiyiniz ölkələrdəki yediyiniz yeməklər barədə danışacaq. Bugün mən özüm də fərqli yeməklər hazırlayacağım. Bunların hər birinin bir özəllikləri də var. Məsələn, biri Tay mətbəxinin yeməkdir. Digəri isə Fransanın məşhur bir yeməklərindən biridir. Əslində, biz də Julien kimi tanınır. Amma onun ən özəl və orijinal adı Kakotdur. Və onu da ona görə o adına verirdilər. Niyə görə bu adına verirdilər? Birazdan açıqlama verərəm. Xoş gəlmişsiniz. Sağ olun. Xoş gördük. Dünyanı gəzdiyinizdə hansı ölkələrdə olmuşsunuz? Mən 76 ölkə, 143 şəhərdə olmuşam indiyə qədər. Nə var ki orada, 76 ölkə? Avstraliyadan başqa bütün kontinentlərdə olmuşam da belə. Niyə Avstraliyaya getməmişsiniz? Avstraliya əslində bu il, sentyabrda getmək istəyirəm. Əgər bu karantin rejimi yoluna düşsə, bitəndən sonra inşallah istəyirəm gedim Avstraliyaya və Yeni Zelandiyaya. Yeni Zelandiyaya. Sizə görə dünyanın ən gözəl yeri haradır? Ən gözəl yerlər çoxdur. Mənə görə, mən yaşamaq, əgər baxımdan baxsa, mən Singapur deyərdim, amma İtaliya ən gözəl yerlərdir. İtaliyadır, İsveçrədir, buraları deyirəm. Singapur, İtaliya, İsveçrə. Singapur, İtaliya və İsveçrə. Orada, oralara getdiyiniz zaman nə ilə qıdalarsınız, nə yiyirsiniz, hansı yeməklərdən? Singapur mətbəxti, belə deyim də, Cənub-Şərqi Asiya mətbəxidir. Singapur deyilən bir ölkədən olsa bütün Çinlidir, Hindistanlıdır, Bangladeşdir, Pakistanlıdır, bütün vətəndaşlar var. Oranın, ümumiyyətlə, Cənub-Şərqi Asiya ölkələrinin hamısının, mən demək olar olan bütün ölkələrində olmuşam. İndoneziyadır, Singapurdur, Filippindir, Laosdur, Kambocadır, Vietnamdır, Taylanddır. Sonra bütün bu ölkələrin hamısı Çin və Hindistan mətbəxindən belə deyim də, təsirlənir və əsasən Çin və Hindistan mətbəxidir. Hindistan mətbəxini ümumiyyətlə sevmişsiniz mi, yoxsa? Hindistan mətbəxi, Hindistan mətbəxi çox geniş bir mətbəx və sadəcə onun o qədər baharat, o qədər az qatırlar ki, yeməklərə. Çox ədviyyatlıdır, bəli. Məsələn, mən orada restoranda olanda adi düyü yiyirik, gözü bağlayıb, bilsən, bilməzsən ki, sən düyü yiyirsən. Çünki o qədər baharat atırlar ki, bizdə məsələn, aşağı ədviyyat atırlar və üstünə 3-4 cürdə istiyot atırlar. Heç bir düyünün dadı qalmır, ancaq acı və baharat yiyirsən. Yəni, demək olar ki, heç nə hiss etmirsən orada. Yəni, düyü deyib hiss eləmirsən. Və mənə görə də doğrudan Hindistan mətbəxini mən məsələn niyə görə sevmirəm? Çünki çox qarışıq bir mətbəxdir. Yəni, yeməklərin çoxu sanki sıyığa oxşuyur. Sıyığı xatırladır və ədviyyatların da bol olması həqiqətən də bütün məhsulların, ərzaqların dadını qaçırır. Məsələn, İranda da elədir. İranda maşallah nə qədər ədviyyatlar var, nə qədər gözəl ədviyyatlar, ətirli ədviyyatlar, dadlı, ləzzi ədviyyatlar. Amma buna baxmayaraq, düyləri girsə, məsələn, çox dadsızdır. Heç bir dadı hiss eləmirsən düyüdən. Düyü dadını hiss eləmirsən. Yəni, o ədviyyatlardan onlar düzgün istifadə etmirlər. Hindistan kebab növləri yaxşıdır. Mən onların kebab növləri. Toyuqdan və yaxud belə deyimdə, yəni ətdən düzətdikləri kebab növləri yaxşıdır. Ona az qatırlar. Biraz özünü də istəyəndən sonra mən Hindistanda, Mumbai-də, yəni Bombay-də olanda orada hər restorana getmək olmur. Çünki hiyenik cəhətdən təmiz deyil də belə deyək. Mənə bir-iki dənə restoran məsləhət gördülər. Həmin restorana gedəndə özüm xüsusilə deyirdim ki, ədviyyat və istiyotdan az vurun. Hətta onu deyəndən sonra belə, mən tapşırmışam ki, az vurun. Ondan sonra belə o ədviyyatı, o istiyotu hiss edirsən. Çində olmuşsunuz mu? Çində olmuşam, amma 2 günlük olmuşam. Yəni, belə deyim, transitlə olmuşam. Yəni, yeməklərinə görə qaçmışsınız, yoxsa transitlə keçid olaraq? Çinlə istəyirəm, belə deyim də, bu il əslində planda Çin də var idi. Bu pandemiyaya görə qaldı, yəqin gələn inşallah olar. Çin yeməyi, mən bütün Cənub-Şərqi Asiya ölkələrinin olsa Çin yeməkləridir. Məsələn, Malaziyaya getdiniz, Kuala Lumpurdur və yaxud Filippində Manila-dır. Böyük şəhərlərin hamısında Çin və Hindistan mətbəxidir onsuz da. Yəni, başqa mətbəxidir tapa bilmərsiniz. Həm bu, getdiyim ölkələrdə, məsələn, Malaziyadır, Filippindir, İndoneziyadır. Regionlarında artıq onların milli yeməkləri var özlərinin. Amma böyük şəhərlərində demək olar Çin və Hindistan mətbəxidir. Göbələyin neçə növünü yemişsiniz?
Çünki əsas, bizdə məsələn ən məşhuru bu şampinyondur. Amma mənim şəxsən ən çox sevdiyim vişinka növü var ki, onu çox sevirəm. Və mənə oradan çox dadlıdır, çox ləzzətlidir. Kartof qızartması ilə ümumiyyətlə özəl bir dadı olur. Ümumiyyətlə göbələyin özü bir ət kimidir. Və həm kalori cəhətdən, həm ümumi qida dəyəri baxımından baxanda həqiqətən də o qədər zəngindir ki, ətlə bir tutulur. Və göbələyin neçə növünü dadlısınız? Mən əsasən İtaliyada yemişəm pizzalarda. İtaliyada. İtaliyada bir də Belçika, Avstriya, Almanya. İtaliyanın ən məşhur işlənən göbələklər porçini. Bəli, porçini. Göbələyi var, porçini ilə istifadə. Ən çox da pizzalarda istifadə edirlər. Bəli. Amma Belçika, Avstriya, Almanya, Hollanda, bu kimi yerlərdən, Danimarka kimi yerlərdə göbələnin əsas supundan istifadə edirlər. Müxtəlif göbələk suplarından. Aha, krem şorbalar mən Fransada da çox məşhurdur. Bəli, bəli. İtaliya mətbəxindən danışsaq. İtaliya mətbəxini, ümumiyyətlə, gəlin belə deyək də, Azərbaycan mətbəxinə yaxın olan mətbəxləri müqayisə edək. Ki, məsələn, bu ölkənin mətbəxində bu yeməklər var və bizim bu yeməklərimizə oxşuyur. Mən belə deyim də, Avropanın mətbəxini 3-4 yerə bölmək olardı. Şərqi Avropa ölkələrinin mətbəxləri var, bir az bizə oxşuyur. Məsələn, onların qulajları var, hansı çörəyin içində pişirirlər. Sonra cənub Avropa ölkələri, məsəl üçün Yunanistandır, İspaniyadır, Portugaliyadır, İtaliyadır. Vüqar bəy, burada ikili pəncərədə sizin getdiyiniz ölkələrdə yediyiniz yeməklərin də görüntüləri var. O yeməklərdən də bir balcı danışsaz. Aha. Buyurun. Bu hansıdır? Bu, mən görməmişim. Bunu siz bilərsiniz. Yox, mən, bir də video bilən göstərirsiniz. Yenidən görüntü gəlsin, görüntünü yenidən verək. Bu ərəb ölkələrindəndir, bu şirniyyatdır, şirniyyatdır, adı tam dəqiqdir. Bu hekayəsini danışmaq istəyirəm sizə, bundan əvvəlki qadırın. O aslında toyuğa oxşuyur, amma o qurbağa ətidir. Yəni, mən Filippində, Manilada bir restorana girmişdim. Mən toyuq əti yemək adından girmişdim, amma yiyib tarından sonra mənə dedilər ki, bu qurbağa idi, əslində, xoşunuza gəldi mi qurbağa? Əslində, qurbağa yemişəm, amma məni... Belə deyim, görüntüsünə baxsaq, görəcəyiz ki, toyuqa oxşayan əslində qurbağadır. Əslində o söhbət mənim də başıma gəlib. Haradasa 2007-2006-cı illərdə bir Tay restoranında fəaliyyət göstərirdim. Orada nəsə gördüm, qəşən bir qızarıb belə, özüm üçün belə xüsusi bir ədviyyatı ilə, xüsusi bir ləzzəti ilə. Və həmin o Çin restoranda da çox məhşur bir yemək idi o. Və onu götürdüm, belə qəşən bəhbəhlə yedim. Bir nəfər orada baş aşbaz var idi, Veycan var idi. Veycan gəldi ki, bəs nəsə deyirdi, mən dedim, mənə əladır qəşən. Görürüm, gülür, nəsə orada da bir tərcüməçi aşbaz da var idi. Həm aşbaz işləyirdi, həm də tərcüməçi idi. O mənə baş saldı ki, bilirsən nəyə gülür? Dedim, nəyə gülür? Deyir, o deyir ki, o bilsə ki, o nədir, onu yeməzdi. Deyirəm, nədir ki, bu bildirçindir də, nə var ki burada? Mən onu bildirçinə oxşandımışdım. Dedi, yox, qurbağadır. Əslində, bir anlıq məni irgənmə tutdu. Sözü əsməsində çox çirkindim onunla. Və o gördü ki, mənə pis təsir elədi. Mənə dedi ki, götür birini də giy. Dedim, niyə görə birini? Yəni, istəmirəm də, nəyini yiyəm? Artıq mənə o pis təsir eləyib. Deyir, yox, sən onu yeməlisən ki, səndə pis xəstəlik oyanmasın. Əgər yeməsən, yenidən onu dadmasan, yeməsən, sən ondan pis irgənərsən və bu çirkinmə də səndə pis xəstəliyə gətirə bilər. Ona görə də, bax, bu nüanslar var. Maraqlı suallarınız varsa, ümumiyyətlə, dünya mətbəxi barədə, dünyanın səyahət barədə, hansısa bir suallarınız varsa, zəng edə bilərsiniz. 404-31-10 nömrəsində və yaxud özünüz səyahət etmişsinizsə, zəng edin, fikirlərinizi bizimlə bölüşün. Vüqar bəy, hansı ölkəyə getməyinizə peşman olmuşsunuz? Cənub Şərqi Asiya, mən peşman olduğum ölkə yoxdur, yəni hər ölkədə nəsə götürür insan, belə deyim. Amma mətbəx səyahətdən Cənub Şərqi Asiya ölkələrində çox əziyyət çəkmişəm və Yaponiyada, Koreyada çox əziyyət çəkdim, çünki onların yeməklərini həqiqədən yemək olmur, yəni özlərində məxsus yeməkləri var. Mən Yaponiyaya gedəndə suşdan başqa çox bir şey yiyə bilmirdim, balıq yeməkləri yedim əsas, yəni onların milli yeməklərini yiyə bilmirdim, çünki onlar da belə qəribə baharatlardır, qatırlar, onun üçün belə deyim, bəyənmədim. Və Malaziyadır, Filippindir, bir yaxud dediyim bütün o Cənub Şərqi Asiya ölkələrində əsasən mətbəxdən çox əziyyət çəkdim. Orada gedəndə Azərbaycan mətbəx olmadığı üçün məcbur Türk mətbəxini axtaracaq, yəni Türk restoranını axtaracaq. Yəni bir-iki nəsə tapırsan, bu orada qidalanır demək olur. Vüqar bəy, səhv etmirəm, sən Tokyoda bir xanımın evində olmuşsunuz və orada suşi hazırlamışsınız. Bu barədə bir balaca danışardınız. Ümumiyyətlə, müəyyən saytlar var. Mən həmin saytlar vasitəsində getdiyim ölkələrdim. Bu, Yordaniyada da olub, Koreyada da olub, Yaponiyada da olub. Bunu artıq bütün səyahətlərimdə eləməyə çalışacağım. Getdiyim ölkədə ən azı bir yerli bir... Görüntülər də var. Bəli, yerli bir əhalinin, belə deyim, yerli bir sakinin evində olun və onların milli yeməklərindən nəsə pişirə bilim.
Yaponiyada yani dünyaca meşhur yemeği, yemeği demek diye yani böyle yani yemek diye yani hazırlamak pişirmiyorsa da orada hazırlanırsan hazırlayırız. Yani sushi'di. Sushi'ni de orada hazırladık. Esasen hanım hazırladı. Düz ben de hazırladım ondan beraber ama hanımın hazırladığı daha yaxşı çıxdı. Yani hem de gittiğim, ben hamıya mesela görürüm. Yani gittiğimiz ülkelerde son bir yerli sakinin evinde olasınız. Çünkü hem ölkü hakkında söhbət edirsiniz, hem onların mətbəx hakkında, mədəniyyat hakkında, bütün bunlar hakkında söhbət edirsiniz ve internetteki bilgilerden daha çok bilgi elde etmiş olursunuz. Yani görüp götürmeye lazımdır. Bəli, bəli. O vize arasında böyle bir söz var. Dedi, çok gezen bilər, bir de çok okuyan bilər. Aslında çok gezen benim alemde daha çok bilər. Bir de araştırması çünkü... çok gezen de. Mesela için bilər, ben hansı bir ölkəyə gedəndə çalışıram, taksilerden daha az istifadə edeyim, özel maşınlardan daha çok az istifadə edeyim, onların ictimai nəqliyyatından istifadə edeyim ki, onların içisi olasa, əhalinin içisi olasa. Mən həmişə bunu nə ilə müqayisə edirəm, Müqar bəy? Sanki bir əsəri oxuyursan, ondan sonra o əsərin səhnəsinə baxırsan, teatrına baxırsan. Bax, bu zaman sən əsəri daha çok, daha yaxşı qavramış olursan. Amma səhnəyə baxıb, daha sonra əsəri oxuyanda o kitab sənə maraqsız gəlir. Bəli. Ve ama kitabı okuduktan sonra, eseri okuduktan sonra gedim onun bir sahnesine tamaşa edende adamı da buradan da lezzet edir ve hemen o kitabın sayfaları, orada yazılar gözünün qabağına gelir. Bu da öyle seyahat kimi de. Mən dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Contact Home'dur. Contact Home'da bərəkətli Ramazan günləri başlayıb. Ramazan ayı boyunca bütün məhsullar həm münasib qiymətə, həm də münasib şərtlərlə təklif olunur. Contact Home'da nəqd və taksit kartları ilə alış zamanı xüsusi endirimlər var. Nəqd alış zamanı məhsula endirim olunur. Üstəlik endirimli qiyməti də 3 ay hissə hissə ödəmə ilə əldə etmək mümkündür. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da Contact As saytına daxil olun. Nur çörəyə təşəkkürlər. Nur çörəyi təbiidir, ləzzətlidir və yoğrulması üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Bu da çörəyin daha dadlı və ləzzətli olmasına səbəb olur. Nur çörəyi yediyimiz zaman mədədə köv və qıcqırma olmaz. Təşəkkürlər Nur çörəyə. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları 100% məhv edir. Tərkibindəki yüksək keyfiyyətli 72% etil spiritindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan başqa maddənin tərkibində qliserin və parfüm də var. Qliserin əllərin qurumasının qarşısını alır, parfüm isə spiritin kəskinliyini azaldıb xoş fərahlıq yaradır. İtaliyanın ən keyfiyyətli bitki yağlarından biri olan Cucidoro yağlarını təqdim edirik. Müxtəlif növ zeytun yağları yeməklərin və salatların hazırlanmasında istifadə olunur. Cucidoro qarğıdalı yağları, həmçinin düyü və üzüm çəyirdəyinin yağı, qoz yağı çeşidləri də var. Bütün məhsulları Berlin MP mağazaları şəbəkəsindən çox münasib qiymətə, həmçinin toptan və pərakəndə olaraq da əldə edə bilərsiniz. Prostakvaşna. Prostakvaşnaya təşəkkürlər. Prostakvaşnanın bir çox məhsul çeşidləri var. Prostakvaşna Belarusiya fermalarından ən yaxşı, təzə və keyfiyyətli ekstra dərəcəli südü ilə başlayır. Elə buna görə də bu marka yalnız yüksək keyfiyyətli süd məhsullarını təklif edir. Bu, azərbaycanlı evdar qadınların və onların sevimli ailə üzvlərinin çox dəyər verdiyi bir şeydir. Hər bir məhsulda keyfiyyət şöbəsinin əməkdaşları tərəfindən diqqətlə izlənilən 5 keyfiyyət zəmanətini tapa bilərsiniz. Məhsulların istehsalında istifadə olunan bütün süd yalnız Belarusiya fermalarından gətirilən təbii və konservantsız həm də antibiotik olmaması üçün test edilmişdir. Təşəkkürlər Fayda Tikiş kampaniyasından. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş kampaniyasına təşəkkürlər. Özəlliklə Gülə xanım sizə təşəkkürlər. Bugün mən Julien hazırlayıram və dünyanı səyahət etmiş, dünyanı gəzmiş, dünyanın 76 ölkəsində olmuş Vüqar Quliyev bugün bizim qonağımızdır, səyahət blogeri. Julien'dən danışdıq əvvəla, ilk verilişə başladığımız vaxtlarda. Dedik, Julien, əslində buna Julien deyirlər, amma bunun öz adı Kakotdur. Bilirdiniz mi? Yox, bilmirdim. Kakotdur və bunu niyə görə kakot adlandırırlar? Bunun xüsusi qabları olur. Təəssüf ki, həmin qabı mən bugün sizə tapa bilmədim. Ona kakodnitsa deyirlər. Kakodnitsa da ona görə deyirlər ki, onun tutacaq yeri dəmirli olur və dəmir isti olduğundan onu tutmaq olmur və kağızdan xüsusi belə görüntülü xoruz quyruğunu xatırladan bir görüntü hazırlayırlar onu tutmaq üçün və onu ora keçirdirlər, onunla birlikdə tuturlar. Və ona görə də buna kakodnitsa deyirlər. Julien adı ilə ona görə məşhur olub ki, buradakı ingredientlər hamısı Julien texnologiyası ilə doğranılır. Yəni, samanvari nazi doğranılır. Ona görə buna Julien deyirlər. Və mən bu Julienin hazırlanması üçün nələrdən istifadə edirəm?
Toyuğun nazi-nazi doğrayıb, toyuğun sinə ətindən təbii ki istifadə etdim. Nazi doğrayıb, kənarda bunu bir bağlıca pörtlətdim. Göbələyi yağsız, susuz, bax, bir tavanın içərisində belə qəşən qovururuq. Tam suyu çəkilənə qədər, hələ ki ona yağ vurmuram. Və göbələyi düzgün şəraitdə, düzgün şəkildə bişirsəniz, göbələyin özünün yağı var ki, o yağı özündən kənarlaşdıracaq və özü öz yağı ilə qızarmağa başlayacaq və manqal üstü, məsələn, göbələkləri bişirdiyimiz zaman, sadəcə duzu vurduğumuz zaman görürük ki, qəşəng necə lazımdır, qızarır. Jülyeni bir daha təkrar edəm. Jülyenin hazırlanması üçün nələr lazımdır? Şampinyon göbələkdən istifadə etdim. Vişinkada ola bilər, heç bir fərqi yoxdur. Deməli, hardasa yarım kilogram göbələk şampinyon istifadə etdim. Bir dənə toyuğun filesindən istifadə etdim. Bir toyuğun filesi nazi doğradım. Zeytun yağında bunları qəşəng-qəşəng pörtlədirəm. Daha sonra bunları bir tavanın içərisində birləşdirib, üzərinə xırda doğranmış soğan, xırda doğranmış sarımsaq əlavə edib bunları qarışdıracağım. Bir də qaymaq vuracağım. Bu qarışığı qəşəng bir patlamaz, çatlamaz bir şüşə qabın içərisinə dolduruq və yaxud da xüsusi küveytlər olur ki, o küveytlərin içərisində əlavə edirsiniz. Üzərindən də Holland pendiri göndəririk sobaya. Qəşəng belə pendir əriyir, necə lazımdır, bişir. Amma mənə qalsa, ən özəl bunun hazırlama üsulu belədir ki, bunun üçün bir beşamel sos hazırlayırsan. Beşamel sosun hazırlanması üçün də kərə yağında unu qovurursan, qovrulmuş una süd əlavə edib, qəşəng onu qatlaşana qədər bişirirsən. Amma qatılıq çox da tün qatılıq, qatı-qatılıq yox, məhz xama qatılıqında olmalıdır. Yəni, bir balaca duru olmalıdır ki, o özəlliyi, o sosun öz teksturasına tuta biləsən. Və sosu da hazırlayandan sonra həmin sosun içərisinə bütöv soğan, sonra mixəyə əlavə edirsiniz və bunu qaynatdıqdan sonra əlavə edirsiniz həmin sosu, bax bu yeməyə. Zəyinlərimiz gəlir Vüqar bəy və soruşurlar ki, Yaponiyada olmuşsunuz. Bəli, yaxşı, sujet Yaponiyada. O barədə təsirotlarınızı bizimlə bölüşün. Yəni, Tokyoda oldum mən, belə deyim, 7 günlük. Çox gözəl şəhərdir, yəni, belə deyim də, əhalisi 30 milyon, 30 milyondur, amma 30 milyon olmağına baxmayaraq orada nə tıxaclar olur. Mən əsas orada metrodan istifadə edirdim, yer üstü və yer altı metrolardan. Yəni, belə deyim, hər kəsə məsləhət görədim ki, geçsin. Çox gözəl yeri, çox gözəl şəhərdir. Vüqar bəy, dünya mətbəxinin fəsfudlarından da danışaq. Bəli. İlk öncə, hara getdiyimizdən asılı olmayaraq, birinci biz fəsfudları yadımıza salırıq ki, harasa getmişiksə, hansısa restorana getməkdənsə, birinci fəsfud yeyik. Yəni, havalimanında olduğumuz zamanda fərq yoxdur. İlk olaraq, hansı fəsfudlara daha çox üstünlük vermişsiniz? Mən, belə deyim də, mən əsasən səyahət eləyəndə ucuz səyahətin, öz YouTube kanalımda da əsasən ucuz səyahətin yollarından danışıram və ucuz səyahətin yollarından danışıram. Dəsə ki, Avropa ölkələrinə gedəndə yeməklər həddindən artıq bahadır, belə bahalı restoranlarda. Onun üçün çalışıram ki, siz dediyiniz kimi fast foodlardır, yaxud ucuz, belə deyim, ucuz yeməklərini çox istifadə edeyim ki, pulum yeməyə çox getməsin, əsasən səyahətə getsin. Ona görə mən, məsələn, Meksikada takolar var. Meksika, məsələn, cənubi Amerika ölkələrində tako tipli fast foodlar var. Hansı ki, bizdə biraz lahmacuna, biraz dönərə, biraz da tantuniyovka bir şeydir. Amma kiçikdir onların ölçüləri, yəni bizdə kimi böyük deyil. Takolar çox məşhurdur. Tako, belə deyim də, Meksika mətbəxinində, amma bütün cənubi Amerika ölkələrində istifadə olunur. Argentinada da, Braziliyada da, Peruda da mən yemişəm. Takoları, əsas ən çox xoşladığım onlardır. Ümumiyyətlə, onu deyim ki, Cənubi Amerika ölkələrində, bunu ayrıca vurgulamaq istəyirəm, porsiyalar həddindən artıq çox verilir. Yəni, bir insan üçün olan porsiya təxminən 3-4 insanı yiyə bilər. Mən Peruda, orada şəkilim də var orada, Peruda mənə bir yemək gətirdilər, sinin qabağında qoydular, hansı 4 nəfər yiyə bilərdi o yeməyi. Bir düyü idi, bir də kartof, ət var idi və mən onu tək yiyə bilmədim. Ən azı 4 nəfəri bir yemək idi. Bu, Braziliyada da oldu, sonra Argentinada da. Həddindən artıq porsiyalar çox böyük olur. Onun üçün bu ölkələrə gedənlərə məsləhət görürəm ki, əgər 2 nəfər gedirlərsə, bir porsiya sifariş eləsələr bəs eləyəcək onlar üçün. Vüqar bəy, indi Yaponiyadan danışdıq, bir çox ölkələrdən danışdıq. Mən istərdim ki, siz elə belə danışmaq yox, onu bir təsvir edərək, onu bir göz önündə canlandıraraq.
o Milyutenka küçəsiylə gedərək gördüyünüz o Kyoto parkının qəşəng meşəliyini, o Bratislavskaya küçəsiylə gedəndə gördüyünüz o gözəllikləri, o Xrişət küçəsindəki özəllikləri, o Maydan küçəsini, bir sözlə Kiyevdən bir balaca danışasınız. Olmuşsunuz Kiyevdə? Kiyevdə olmuşam, amma yəni çox gəzməmişəm. Niyə? Kiyevdə, Rusiyada mən çox belə, belə deyim, bilgim çəkən ölkələr deyilmədiyi üçün, yəni siz daha çok Avropa ölkələri. Avropa ve dünya biraz daha geniş belə deyim. Yəni postsovet dövlətlərinlə çox da çox marağım olmadığı üçün də belə deyim. Əsasən Avropa və yaxud uzaq olan ölkələrdə belə deyim, Cənubi Amerika. Bu yerdə mən sizinlə razılaşmadım. Bax bu yerdə mən sizinlə razılaşmadım. Axı o gözəl gözəllikdən, o təbiətdən onlardan necə zövq almıyorsunuz? Təbii ki səyahət də zövqlə əlaqəlidir. Məsələn, elə insan var ki, pasiv səyahət üstünlüyü verir. Elə insan var, aktiv səyahət üstünlüyü verir. Bunların fərqləri də var. Təbii ki, istirahətlərdə də. Məsələn, pasiv səyahət seçənlər daha çox Türkiyəyə gedirlər. Çimərlik səyahəti. Çünki yalnız mehmanxana, çimərlik, bəli, başqa heç nə yoxdur. Amma aktiv səyahət keçirmək üçün haralara gitmək? Həm tarixi yerlərə, həm təbiət olan yerlərə, həm heyvanat aləmi çox olan yerlərə. Məsələn, Misirə gedəsən? Misirdə olmuşam, bəli, Misirdə olmuşam. Yunanistana gedəsən? Yunanistandır. İtaliyada Roma şəhəridir, Florensiya şəhəridir, çox tarixi yerlərdir. Çinin özüdür. Yardaniyada, məsələn, Petra kimi yer. Məsələn, Yunanistanın da hər yeri o qədər də, məsələn, gəziləsi deyil. Krit adası çox gözəldir. Bəli, Afinadır, Mikonasdır, Santorinidir. Buraları çox məsələkdir. Krit adasında olmuşsunuzmu? Olmuşum. Krit adasının gözəlliyi bambaşqadır və bir növ... Dənizi də çox başqadır. Dənizi də bambaşqadır. Çox gözəldir. Oranın abu havası, ətri də çox gözəldir. Orada xoşuma gəlməyən bir nüans var idi. Onu reklam arasında mən deyəlim sizə. Sadəcə olaraq, Afinada çox gözəldir. Afinada tarixi bir şəhərdir. Afinada, bəli, sadəcə olaraq bir səyahət etdiyin zaman nələrisə öyrənmək üçün. Bəli, bəli. Yəni, Kritdə də var, söhbəti o tarixi yerlər orada da var. Bütün Yunanistan üzrə var, amma sadəcə olaraq, Krit sanki Bakının... Keçmişini də xatırladır. Biraz, bəli, o göydələnləri götürsək Bakıdan, bəli. Hə, göydələnləri götürsək, bəli. Çünki o balaca dar küçələr, balaca evlər, bir balaca içəri şəhəri xatırladır. İtaliyadan danışsaq necə? Çünki İtaliyanın da özəllikləri var. İtaliyanın mən çox yerlərdə olmuşam, Florensiyadır, Venesiyadır, yəni, mən belə deyim də, İtaliya dünyada gəziləsi, ölkə olaraq gəziləsi məncə birinci bir yerdir ki, bütün şəhərləri demək olan maraqlıdır. Venesiyadır, Florensiyadır, Romadır, Milandır. Yəni, istəyə görə bütün şəhərlərdə, Milanda alış-veriş eləyə bilərsiniz rahat. Milanda gəzləsi çox yeri yoxdur. Yəni, əsas alış-veriş yeridir. Romada tarixi yerləri görə bilərsiniz. Florensiyadır, sonra Venesiyadır. Bu kimi yerlərdə əsasən, belə deyim, həm gəzə bilərsiniz dənizdə, həm də tarixi yerlərdir, yenə deyim kimi. Amalfi-dir, məsələn, bu əsas dəniz sahilidir, dəniz sahili yerlərdir. Hər kəs öz arşını ilə bütün işlərini ölçür və hər kəs də öz yorğanına görə ayağını uzadır. Və belə bir misal da var ki, hansısa səyahətə getdiyiniz zaman, təbii ki, hər kəs özünə görə, büdcəsinə görə planlaşdırır o səyahətini də. Bir nəfər üçün, bir Avropa ölkəsinə getdiyi zaman, Ən minimum nə qədər pul lazımdır? Bura təyyarən bileti də daxildir. Siz o baxır hansı ölkəyə gedirik. Əgər İsveçrə gediriksə, bu qiymət dəyişəcək. Əgər Macaristana gediriksə, bu tamam başqa qiymət olacaq. Çünki iqtisadi vəziyyətindən asılı olaraq ölkənin bu tamam başqa-başqa qiymətlər çıxacaq. Məsəl üçün, mən belə deyim, Macaristana gedirsiniz, əgər siz 20 dollara, 25 dollara oteldə qala bilirsinizsə, İsveçrədə bunu eləyə bilmərsiniz. İsveçrədə, dollar deməyim, euro deyək. İsveçrədə ən azı 60 euro. Normal bir oteldə qalmaq istəyirsinizsə. 60-70 euroya başlayacaq. Cenevrədə, Sürükdə və yaxud başqa bir yerində. Ona görə baxır hansı ölkəyə gedirsiniz. Bu istəyi, bu sevgi sizdə nə vaxtdan oyanıb? Yəni, gəzmək... Mən 5-6 il əvvəl, təxminən 5-5 il əvvəl başlamışam. Misirlə başlamışam, elə bir yaxud dediyiniz kimi. Neçənci ildə? 2014. 2014-də? 2013-ün axırı 2014-də. Yəni, yaxın keçmişdən. Bəli, yaxın keçmişdən. 6 ildir. Bəli, 6 ildir 76 ölkə gəzmişsiniz. Bəli, mən il ərzində 2015 ölkə gəzsə elə bəsəm. Soruşma qayıb olmasın, bu pulları haradan qazanırsınız? Mən işləyirəm özüm, özüm neft şirkətində işləyirəm, özüm neft şirkətlərin birində işləyirəm. Aydındır, aydındır. Mən neft şirkətində işləyirsiniz gəzməlisiniz də. Da siz də gəzməyib kim gəzəcək? Amma mən həmşə dediyim kimi, yəni ucuz səyahətin növlə. Mən, yəni, belə deyim də, həmşə çalışıram low-costlarla. Yox, təbii ki, maraqlı, mən sizin
bloglarınızdan bəzilərinizdə deyim, maraqlı məsləhətlər verirsiniz. Məsələn, tam düzgün xərcləmə qaydaları, nəyə israf etmək olmaz, nələri almaq olmaz. Biz səyahət etdiyimiz zaman nəyi düzgün etmirik, nə hansı sərfiyyatlar düzgün deyil. Biz, məsələn, təyyarə seçimindən başlayaraq, məsəl üçün, buradan 3 saatlik, 4 saatlik təyyarəni uçururuq, lüks axtarırıq onda. Mən lüks, məsəl üçün, hava yollarını adlarını çəkməyim, lüks hava yollarında gəzim, gedim. Və ya mən bunu əvvəzən low-costlardan istifadə eləmək olar, hansı ki, ucuz başlayacaq. Onun üçün 3 saat yoldur, yəni. Burada 10 saatdə, 12 saat yol gedəcəksiniz, onda rahatlıq istəyə bilərsiniz. Amma 2-3 saatlik yolu buradan Avropaya, buradan ən çoxu gedəcəyimiz yer İngiltərədə də 6 saatdir. Yəni ondan, belə deyim, yaxın ölkələr, Avropa ölkələri 4 saat, 3 saat, 2 saat bəs eləyəcək. Belə deyim də 3 saat, 4 saat, 5 saat. Birinci təyyarə seçimi. İkinci, Avropa ölkələrinə gedəndə mən məsləhət görərdim ki, hostellərdə qalınsın. Çünki hostellərin səviyyəsi çox yüksəkdir. Yəni, bahalı otellərdə qalmaqdansa, hostellərdə qalmaq daha məsləhətdir. Çünki əgər gəzməyə gedirsinizsə, siz səhər çıxacaqsınız, axşam gələcəksiniz. Yatmağa gəldiyiniz bir yer üçün o qədər böyük məbləğdə pul xərcləməyə dəyməz. Vüqar bəy, maraqlı suallar gəlir. Zənglərimiz çoxdur və maraqlı suallar gəlir. O suallardan biri də ondan ibarət ki, Vüqar bəy ailəlidir mi ümumiyyət? Yox, ailəlidir. Hə, yəni nə qədər ki, subaysız rahat gezə bilirsiniz. Hətta zəng edib deyənlər də var ki, xoşbəxt insandır ki, bax, bu qədər ölkəni gəzib. Daha sonra Hind mətbəxindən danışdıq, Yapon mətbəxindən danışdıq, Çin mətbəxində özəllikləri, İtalyan mətbəxinin, məsələn, İtalyan mətbəxinin bizə daha çox uyğunluqları var. Həm oradakı pastaların olması. Onlar da ət sevəndirlər. Məsələn, Cənub Avropa ölkələri İspaniyadır, Portugaliyadır, Yunanistandır, İtaliyadır. Onlar da bizim kimi, məsəl üçün, Şimali və yaxud Mərkəzi Avropa ölkələri, onlar biraz daha tərəvəz sevərdilər. Amma Cənub Avropa ölkələri bizim kimi ət sevər, belə deyim də, insanlardır əsasən. Mətbəxlərində daha çox ətdən çox istifadə edirlər. Evdə ən çox hansı yeməyi hazırlayırsınız dünya mətbəxindən? Mən çox hazırlaya bilmirəm, belə deyim də, onun üçün mən qoşulmadım sizə. Yəni, hazırlamağım çox yoxdur, ancaq dada bilirəm, yiyə bilirəm. Yəni, ən çox sevdiyim yeməyi ümumiyyətlə Azərbaycanda yarpaq dolması. Yarpaq dolması, bu bizim ən çox sevdiyimiz. Bəs hansısa ölkəyə getdiyiniz zaman? Azərbaycan mətbəxini bir tənənim etmişsiniz mi? Dubai-də olmuşam, Dubai-də olmuşam, Azərbaycan restoranında olmuşam, Moskva-də olmuşam Azərbaycan restoranında, Sankt-Peterburqda Azərbaycan restoranında olmuşam. Yox, hansısa məsələn, deyək ki, Özbəkistana getmişsiniz və Taşkentdə hansısa bir restoranda oturduğunuz zaman orada Azərbaycan mətbəxindən bir yemək göstərmişsiniz ki, baxın, bu bizim milli mətbəximizdir, bizdə belə bir yemək var. Elə bir şey yox, mən Fransada xoşa gəlməz bir şeylə rastlaşmışam, məsələn, orada dolmadı, hansısa orada erməni yeməyi kimi göstərilir. Orada mən də bir az diskusiya elədim ki, bu əslində dolma Azərbaycanındır. Ona dedilər, bizə erməni kimi, erməni yeməyi kimi, özə yarpaq dolması idi. Yazılıb, bu Armenian cuisine yazılıb orada, yəni erməni mətbəx yazılıb. Xüsusə orada gülşə ayrılıb, erməni yeməklər, hansı ki, bütün yeməkləri orada gördüyüm yeməklər hamısı düşbərəsidir. Onu da ermənilər bizdən götürüblər. Elə deyim, Fransada və yaxud Avropa ölkələrində öz yeməkləri kimi. Öz etirazınızı bildirdiniz? Orada dedim, amma onlar, belə deyim də, onlar deyir ki, bizə belə gəlib, bizə belə bildirilib, yəni onların uzun-uzun diskusiya eləməyə də dəyinməz. Yəni, laqeyd yanaşmaq olacaq. Yəni, o, mən dediyimə görə oradan dəyişən deyil, çünki artıq ona yerindir. Biz artıq onsuz da dolmanı bütün dünyaya artıq subut etmişik ki, dolma Azərbaycan mətbəxinindir və biz bunu subut edərək hələ bir kitab da nəşr etdik və bu kitabda 381 növ dolmadan ibarət bir kitab idi və o kitabı nəşr etdikdən sonra elə 50-yə yaxında bir dolma növü ortaya çıxdı. Yəqin ki, bu kitabda da bir yenilik olacaq, yeniləmə olacaq yenə də. Yəni, mətbəximizi hər zaman, hər yerdə sübut etmişik və Azərbaycan Milli Kulinariya Assosiasiyası ilə birlikdə dünyanın bir çox ölkələrində festivallarda olmuşuq, Milli Mətbəx günlərində olmuşuq və öz mətbəximizi necə lazımdırsa təbliğ etmişik. Hər tərəfli, yəni mətbəximizin təkcə Azərbaycan mətbəxi deyəndə dolma, pulov, kabab yox. Digər yeməklərimizə də üstünlük vermişik və onların da təbliğatını aparmışıq. Təbii ki, Milli Kulinariyamızın sayəsində. Bugün isə mən Milli Kulinariyadan yox, məhz Avropa mətbəxindən yemək hazırladım. Jolyeni hazırladım, jolyeni göndərirəm sobaya. Bir balaca sobada pendirə ərisin, üstü bir balaca qızarsın. Ondan sonra bunu sobadan götürüb servis edəcəyi elə öz qabında. Digər yeməyim isə sotedir və bu sote, sote yəni soteləmək mənası ilə işlənir, pörtlədmək mənası ilə və bunu necə hazırlamaq lazımdır, bunu qısa aradan, reklamdan sonra deyəcəm.
yemeğinden yoxdur izleyirsiniz. Bugün biz dünya mətbəxindən danışırıq. Ve seyahat blogeri olan dünyanın 76 ülkesini gezmiş, son 6 ilde özü 76 ülkeni gezip, maşallah necə çatdırmışsınız? Vüqar Bey, Vüqar Quliyev qonağımızda. Vüqar Bey, bu 76 ülkeni bu 6 ilde necə çatdırmışsınız? Bilirsiniz, mən hər hansı bir yere gedəndə çalışıram ki, bir neçə ülkeni gezmiş. Tutaq ki, Fransa'ya getdim səhəcə, Fransa'dan yaxın ölkələr hansılardır, məsəl üçün İspaniyadır, Portugaliyadır, orada keçin, veya İsveçrə'ya getdimsə, Avstriyadır, Belçikaya'da keçin. Yani mesela Skandinav ölkələrindən tutaq ki, Norveç'e getdimsə, orada Finlandiya'ya, İsveç'e geçim. Yani belə bir gedişdə 2-3 tane ölkə gəzə bilirəm. Yani bir gülləyinə 2 dovşanı vura bilirsiniz. 2-3 dovşanı. Ofeliya xanım zəng edib, alo. Hər vaxtınız xeyir, Ofeliya xanım. Salam. Xoş eşitdik sizi. Sizi təbrik edirəm. Həmişə ocağınızın başında olasın. Sizi təbrik edirəm. Siz bizim sağ əlimizsiniz. Oturup fikirləşəndə ki, ay Allah, nə bişirək. Birdən yadınıza düşür ki, Ağa Kərim canın sağ eləsə Allah. Baxarım, o nə bişirsə, biz de onu bişirərik. Can, var olasınız. Allah canı sağlığı etsə. Ofeliya xanım. Ha can. Canınız bir bala. Hansı ölkələr gəzmişsiniz? Can, mən heç yeri gəzməmişəm. Vay. Mən cavan olanda Dani Vostokda və hərbiçi işləmişəm. Aha, maşallah. Ondan sonra da belə bir yerləri gəzməmişəm. Hə, yəni doğma məkan, doğma el, doğma oba. Bəli, bəli, bəli. Heç olmasa Azərbaycanı qarış-qarış da olsa gəzmişsinizmi? Hə, Azərbaycandan gəzmişəm, hə. Elə Azərbaycanımızın elə gözəl yerləri var. Elə gözəl göşələri var ki... Quba, birinci Quba. Quba öz yerində. Yəni, hər bir yerin öz gözəlliyi, öz özəllikləri var. Və bütün bu gözəlliklər də bizə İsveçrəni də xatırlada bilər, Hollandiyanı da xatırlada bilər. Bugün də bir qonağımız gəlir, Vüqar Bey. Vüqar Bey dünyanı gəzmiş bir blogerdə və səyahət blogerdə. Demək olar, dünyanın bütün bir çox ölkələrində olub. Vüqar Bey, bir sualınız var mı? Yox, Ağa Kərim Bey, sizə bir xahişimiz var. Reşitləri deyəndə bir neçə dəfə təkrar edin. Bəzən elə olur ki, qaçırırıq. Qalırıq hələ belə, ay Allah, nə qədər, nədən, nə qatdı, onu nə qatdı, nə qatdı oradakı. Biz sizlə onu xahiş edirik, biz də sizə uğurlar arzulayırıq. Xəzər kanalına uğurlar arzulayıram, rəhbərliyinə, işçilərinə. Məni qoşan qıza can sağlığı arzulayıram. Belə yüksəkliklərdən gəlsin səsin. Təşəkkürlər. Çox sağ olun, Ofeliya xanım. Var olun, bax, belə xoş sözləriniz üçün. Xoş fikirləriniz üçün, mənim gözüm üstə, yavaş-yavaş deyərəm. Amma mən hərdən tələsirəm, abə, onda mənə heç şey deməyəm, onda redaktor deyin. Çünki o mənə tələsir ki, tez dinə. Ona görə mən bu yerdə özümü çəkirəm bir kənara. Vüqar Bey, yediyiniz qeyri-adi hansı yeməklərdən danışa bilərsiniz? Qeyri-adi mən Filippində krokazilət yemişəm, məsəl üçün. Onun səhəri mənə gəlmişdim. Krokazilətdi? Mən onu əslində bilmirdim elə bir yemək var. Menüdə gördüm onu ki, belə bir şey var. Bu farş idi, üstündə yumurta vururlar. Sonra gördüm, mənim üçün maraqlı gəldi. Yəni, qeyri-adi yemək idi mənim üçün. Onu sifariş elədim və yedim. Biraz şirin dadı gəlir, biraz toyuq oxşuyur, belə deyim. Mən yalan nə deyim? Yəni, bax, o qeyri-adi yeməklər var da. Məsələn, elə insanlar var ki, sevirlər. Nə və kəpənək çalatından, çızmızdır, ayətindən, kotlet Olub, təsadüfən nəyinsə dadına baxmışam, təsadüfən. Amma istəyərək heç nəyin dadına baxmamışam, heç nədən yeməmişəm. Məsələcə, marağa görə. Mənə görə, məsələn, toyuq əti və qoyun əti. Heç mal ətini də sevmirəm, dan ətini də sevmirəm. Ən əsas qoyun əti və toyuq əti. Yəni, hətta qarşımda hinduşka əti olar və yaxud da sadə bir başqa bir bildiriçin olar. Balıqlar, məsələn, çox. Balıq, mən... Bəlkə də ən ləzzətli balığı Kritdə yemişəm. Oranın balıqları okyan balıqlarıdır. Söhbət ondan gedir, balığın özü dadlı balıqdır. Və o balığı mən alıb özümlə bura gətirmişəm, burada bişirmişəm, o dadı verməyib. Ha, dadı qaçıb artıq. Bax, hansı yeməyə görə, hansı ölkəyə getmək olar, dəyər dadı olsun? Balıq yeməkləri üçün, əgər balıqdan söhbət düşdürsə, balıq yeməkləri üçün mən Cənub Şərqi Asiya ölkələrini çox məsləhət görürəm. Cənub Şərqi Asiya ölkələrində? Bəli. Bir yaxınlarda mən təzəlikcə artıq 2 ay əvvəl, mart ayında mən Braziliyadaydım, Amazoniyaya getmişdim, Amazonka çayı, Amazonka meşələri.
Məsələn, Amazonka çayı balıqları çox gözəl olur məsələn. Yəni onları da məsləhət görərdim, çox gözəldir həqiqətən. Əsas balıq yeməkləri mən Yaponiyada ən çox, yəni ən dadlı yediyim balıq yeməkləri Yaponiyada yemişəm. Onların hazırlama üsulu da başqa olur. Orada balina ətdə yemişəm. Hətta belə deyim, kit deyirlər, nə deyirlər bizdə, bilməm adı necədir bizdə. Akula. Akulalar, bəli, akula ət yemişəm. Yəni deyim, Yaponiyada olan balıq, yediyim kimi balıq, dadlı balığı heç yerə yeməmişdim indiyə qədər. Amma ümumiyyətlə bu şərqdən Şərqi Asiya köləni gedəndə, əgər o standart, belə deyim, o Çin, Hindistan mətbəxi yemək istəmirsinizsə, çox zəngin balıqları var. Balıq məhsulları var. Ərəb ölkələrindən danışsan necə? Ərəb ölkələrinin mətbəxləri bizə biraz bənzəyir. Onlar da çox baharat sevəndirlər və acı sevəndirlər. Belə deyim, bizə mətbəxləri çox bənzəyir. Mənim ən çox sevdiyim Ərəb ölkələri içərisində Şimali Afrika ölkələrindən, məsələn, Tunis olub, Mərakeş olub, onların mətbəxləri çox gözəldir həqiqətən. Biraz da onların o bişirdiyi aşdı, plovdu bizə bənzəyir. Acı yeməkləri sevirsinizmi? Acı, amma belə deyim də, dərəcəsində də, yəni çox da acı sevmirəm. Hindistanlılar kimi çox, bəli, onun üçün. Mərakeşdə yeməklərin çoxsa acı olur? Acı olur, bəli. Mən deyim ki, ərəblərin özləri də sevirlər acı yeməyi, amma mən həmişə, yəni bildiyim üçün ki, burada acı verirlər, mən demişəm ki, mümkünsə mənim yeməyim acı olmasın. Aha, özünüz orada xüsusi olaraq buluyorsunuz. Bəli, onu deyirəm həmişə. Bəs şorbalardan danışsaq necə? Hansı mətbəxin şorbası sizin üçün həm ləzzətlidir, həm dadlıdır, həm... Şorbalar, sup. Mən Avropada ən çox yediyim, məsələn, Belçikada, Avstriyada, Almaniyada ən çox yediyim suplardır. Yəni bu ölkələrdə, çünki onların o quru yeməklərini də çox sevmirəm. Tərəvəzləri belə təbii olmurdu, yəni ətləri təbii olmurdu, yəni dad vermirdi, yəni. Bu ölkələrdə ən çox yediyim mənim suplardır. Çünki göbələ supu olsun, toyuq supu olsun, tərəvəz supları olsun, ən çox istifadə edirəm bunlardır. Məsəl üçün, mən bu yaxınada, yeni ildə Finlandiyada olmuşdum. Birinci dəfə orada balıq supu yedim. Çox gözəl balıq supları olur onların, həddindən artıq. Özləm, üstü bir restoran var idi, buz restoranı. İçərisində gəlsin, təmiz buzdur, mənfi 5 dərəcədir orada. Vüqar bəy, qeyri-adi restoranlardan danışsaq necə? Hansı ölkədə, hansı qeyri-adi restoranda olmuşsunuz? Maldivlərdə, məsəl üçün, balıq, belə deyim, yeraltı bir restorandır. Artıq içərisində gəlirsən, tunel kimidir. Sizin üzərinizdən balıqlar, belə deyim, balıqlar üzür, həmin restoranda yeməmişəm. Dediyim ki, Finlandiyada buz restoranı var, içərisi təmiz buzdur, yəni. Orada mənfi 5 dərəcə olur orada, yəni Instagram və Facebook şəkillərim də var. Bəli, soyuq olur, mənfi 5 dərəcə. Ümumiyyətlə, o, belə deyim də, qışda əsasən fəaliyyət göstərir bu restoranlar. Qışda onsuz da oranın, belə deyim də, iqlimi ən azı mənfi 5, mənfi 10, hətta fevral ayında mənfi 30 dərəcəyə qədər düşür. Bu restoranda olmuşam, məsələn, buz restoranında, mənim üçün maraqlıdır. Sonra Singapurda şeytan çarxı deyilən bir şey var. Şeytan çarxında orada xüsusi restoranlar var. Məsəl üçün, o fırlanı bizə də var o şeytan çarxısında. Singapurda ən yüksəkdir, ən hündürüdür dünya üzrə. Məsəl üçün, o gödənən, o, belə deyim də, o kabinkalardan birini restoran kimi eləyirlər. Orada görür, həm gəzirsiniz, həm də orada yemək yemiş olursunuz. O da maraqlı bir şeydir, yəni. Xüsusi mətbəx yeməkləri olan ölkələr var. Məsələn, bu yemək özəlliyinə görə məhz bu ölkəyə aiddir. Sizin üçün onların bir fərqi varmı ki? Məsələn, İtaliyaya getdiyiniz zaman spagetti deyil, bir fransız şorbası içərsizmi? Yəni, o İtaliyanın deyil. Amma fransız şorbası orada hazırlayırlar. Biləm, İtaliyanın o qədər zəngin mətbəxi var ki, yəni biz Azərbaycanda ən çox bilinən pizza və spagettidir, amma o qədər zəngin mətbəxi var ki, digər yeməklərdir. Yəni, orada hər hansı başqa mətbəxi yeməyə ehtiyac yoxdur. Ona görə mən İtaliyaya gedərkən ancaq İtaliya mətbəxindən, belə deyim də, dadaram, yiyərəm. Və şirniyyatlardan danışsaq necə, Vüqar bəyə? Şirniyyatlarım mənim Fransada çox xoşmaq. Adlarını tam dəqiq bilmən, amma Fransada Mərakeş və Tunisdə çox xoşladığım, belə deyim də, şirniyyatlar var idi. Yüngül şirniyyatlar mən sevirəm, onun üçün bu ölkələrdə də yüngül şirniyyatlar olduğu üçün. Bir də, belə deyim, keçən il mart ayında mən Argentinada oldum. Oranın şirniyyatları çox gözəldir və yüngüldür. Aha. Təhlükəli şəhərlərdən sizin üçün hansı daha çox təhlükəlidir? Mən özüm şəxsən deyə bilərəm ki, Kiyevi mən çox sevirəm, düzdür. Amma Kiyevdə saat 8-dən sonra bayra çıxmağı məsləhət görmürəm. Mən Meksikada olmuşam, Mexiko şəhərində olmuşam. Mənə çox adam deyirdi ki, ora gedəndə ehtiyatlı ol. Mən çox adama da deyirəm, seminarlarda da deyəndə, belə deyim, iştirak eləndə deyirəm ki, mən Meksikaya gedə saat 12-nin yarısı çatmışdım. Mən də metrodan istifadə edib otelimə getmişdim, mənə heç bir problem yox idi. Mən biz biraz mərkəzi ilə də qalmaq məsləhətdir bu kimi ölkələrdə, şəhərlərdə. Bu yaxınlarda Rio-da oldum, mart ayında. Rio de Janeiro-da oldum, yəni orada çox təhlükəli şəhərlərdən biridir.
Elə bir təhlükə görmədim mən. Çünki dediyim kimi kənar yerlərə getməsək əgər və gedə saat 8-9-dan sonra şəhərə çıxmasaq elə bir təhlükə görmüşsən. Bu ölkələrdə məsəl üçün otostopdan da istifadə edənlər var. Mən məsləhət görərdim ki, bu kimi ölkələrdə istifadə eləməsinlər. Mənim bir səyahət Bombay var məsəl üçün, Mumbai şəhəri. Aha. Orada da məsəl üçün çox belə Dehli və Bombay şəhərləri bu şəhərləri təhlükəli şəhərlərdən sayılır. Mənim bir səyahət bloger dostum var. Onun sözünə qüvvət. O həmişə deyir ki, özün əgər təhlükə yaratmasan, sənin üçün təhlükə olmaz. Daha çox hansı ictimai nəqliyyatdan istifadə etmisiniz? Metrolar, nəqliyyat növlərindən. Mən ən çox istifadə elədiyim, həm ucuz olduğuna görə, həm də belə deyim, həm sərfəli ucuz olur, həm də tez çatırsan, həm də bu belə deyim, əhali ilə iç-içə olursan, yerli əhali ilə iç-içə olduğuna görə metrodan daha çox istifadə edirəm. Əgər metro yoxdursa həmin ölkələrdə, həmin şəhərlərdə avtobuslardan, tramvaylardan, məsələn Hollandiyada, Rotterdamdır və yaxud Amsterdamdır. Bu kimi şəhərlərdə mən çox sevirəm tramvaylardan istifadə etməyi. Həqiqətən artıq gözəl tramvayları var. Və yaxud Çexiyada, Praqa şəhərində, Macaristanda da məsəl üçün, Budapeştdə çox gözəl tramvayları və metroları var. Əsasən metro, avtobus, tramvaylar, qatarlar bunlardan istifadə edirəm. Gəzdiyiniz ölkələr içərisində həmin o siyahıya nəzər yetirsək, Azərbaycanı ən çox tanıyan Avropa ölkəsi hansını göstərərdiniz ki, məsələn, bütün burada daha çox? Demək olar, bütün Avropa ölkələri tanıyır. Əsasən, bu Eurovision-dan, bir də Avropa oyunlarından sonra daha çox tanıyırlar. Mən dediyim kimi, hostellərdə daha çox qalırım. Hostellərdə qalmağın daha bir üstünlüyü var ki, orada hostellərin aşağısında, yəni reception yerində xüsusi bir otaqlar olur. Orada müxtəlif ölkələrdən, əsasən gənclər belə toplaşır da, bütün ölkələrdən gəlmiş. Hər öz ölkəsi haqqında danışır. Mən Azərbaycan haqqında danışanda tanıyırlar. Çoxları tanıyır. Yəni, Avropa ölkələrini çoxu tanıyır və yeməkləri... Və zaman ilk olaraq nəyi bildirirlər? Yəni, yeməkləri... Azərbaycan deyərkən nə yada düşür? Yeməkləri çox bəyənirlər. Əsasən, ən çox... Hansı yeməkləri? Lülə kebabdan danışırlar, aşdan danışırlar, dolmadan danışanlar və əsas kebablardan danışırlar, yəni onu deyim. Yəni, deyirlər ki, bizim, məsələn, mənə bu yaxınlarda Belçikada olmuşdum mən, Belçikada, Avstriyada. Orada bir oğlan dedi ki, mən Türkiyədə doğulmuşam, Azərbaycanda doğulmuşam, çox ərəb ölkələrində doğulmuşam, amma sizin kebabın yerini yəni heç nə vermir də. Sizin ətin xüsusi dadı var. Mən tamamilə razıyam. Çünki onu yaxın qonşu, qardaş ölkə olan Türkiyədə deyir ki, sizin ətlə hazırlanan kebabların, steyklərin dadı hətta dönərlər belə bizə daha başqa olur. Çünki bizdəki ətlərin növü bambaşqadır və fərqlidir bizdəki iqlim. O 9 iqlimin bir torpaqda cəmləşməyi bizim üçün də həmin bax bu üstünlüyü gətirir. Ona görə də bəli, təbiətimiz rəngarəngdir, təbiətimiz gözəldir, təmizdir və torpağımızda yetişən hər bir neymət doğrudan da çox fərqli və eyni zamanda da əvəzsiz bir yeməklərimiz var. Mən bir söz deyim, qeyd edeyim. Hollandiyada olanda hosteldə mənə bir oğlan bir söz dedi. Yəni, bunu mən doğrudan heç fikirləşməmişdim. O mənə, belə deyim də, belə yadıma salmış oldu. Dedi ki, o da çox ölkələri gəzən, deyim, əlimizdə ölkədə olmuşdu. O dedi ki, Azərbaycan tipi ölkələr, yəni bizim Qafqaz ölkələrdə əsasən, deyir ki, yəni əsas özəlliyi odur ki, burada 4 fəslin 4-ü də var. Məsəl üçün, o mənə misal çəkdi, Singapur, Malaziya, çox gözəl yerlərdir, amma orada sezonlu yerlərdir. Məsəl üçün, Malaziyanın 6 ay orada yağış sezonu olur, 6 ay gəzə bilirsən. Yağış sezonunda gedə bilmirsən orada, amma Azərbaycan, belə deyim, nadir ölkələrdəndir ki, burada hər bir fəsil var və hər bir fəsildə bura gələ bilərsən. Bax, sözünüzə qüvvət. Hansı ölkədə, hansı dövlətdə, hansı hava şəraiti olur və hara gedəndə özünlə mütləq nə götürməlisən deyə bir sualım olacaq. Amma qısa aradan sonra və öz dostlarımdan məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Contact Home-da bərəkətli Ramazan günləri başlayıb. Ramazan ayı boyunca Contact Home müştərilərinə daha münasib şərtlər təklif edir. Xüsusi endirimlər, ilkin ödənişsiz 24 ay faizsiz məhsullar, endirimli qiymətləri, 3 ay hissə-hissə ödəmə imkanı, bir sözlə, çox yaxşı təkliflər var. Ayda cəmi 78 manat 80 qəpik ödənişlə Xiaomi Redmi Note 9S sahibi ola bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da Kontakt Az saytından daxil olun. Nur çörəyi təbiidir, təbii acıtma xəmirin qabartma gücünü artırır. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumuşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörəyi yediyiniz zaman mədədə köp və qıcqırma olmaz və çörəy tam təbii şəkildə hazırlandığı üçün tərkibindəki turşuların hesabına həm çörəy, həm də çörəylə birlikdə qəbul olunmuş qida da tez həzm olunur. Təşəkkürlər, Nur çörəyi.
Desil brendinin antibakterial el dezinfeksiya maddəsi əldəki virusları 100% məhv edir. Tərkibindəki yüksək keyfiyyətli 72% etil spiritindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan başqa maddənin tərkibində qliserin və parfüm də var. Qliserin əllərin qurumasının qarşısını alır, parfüm isə spiritin kəskinliyini azaldıb xoş fərahlıq yaradır. Desil antibakterial el dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. İtalyanın ən keyfiyyətli bitki yağlarından biri olan Goccidora yağlarını təqdim edirik. Müxtəlif növ zeytun yağları yeməklərin və salatların hazırlanmasında istifadə olunur. Goccidora qarğıdalı yağları, həmçinin düyü və üzüm çərdəyinin yağı, qoz yağı çeşidləri də var. Bütün bunları Berlin MP mağazalar şəbəkəsindən çox münasib qiymətə, həmçinin toptan və pərakəndə olaraq əldə edə bilərsiniz. Prostakvaşnaya təşəkkürlər. Bugün də mən prostakvaşnanın südündən istifadə etdim. Jolie-nin hazırlanmasında prostakvaşna 2019-cu ildə prostakvaşna südünün istehsalı üçün 95% ekstra dərəcəli süddən istifadə olunub. Bu isə ən yüksək dərəcəli süd növüdür. Bundan əlavə havadan, işıqdan və bakteriyalardan qorunmaq üçün 6 qatlı bir qablaşdırmaya yerləşdirilir ki, bu da uzun müddət saxlanılmasına imkan verir. Prostakvaşna xamasının dadlı və təzə olmasının sirri çox sadədir. Hazırlanması üçün yalnız 2 maddədən istifadə olunur. Yüksək keyfiyyətli qaymaq və mayadan. Təşəkkürlər bütün dostlarımıza. Və təşəkkürlər qonağımıza. Vüqar Quliyev bugün bizim qonağımızdır. Səyahət blogeri. Mən sote hazırlayıram. İlk yeməyim oldu Jolien. Jolienə baxaq. Jolienə hazırlamaq üçün göbələyi yağda qovurdum. Onun üzərinə əlavə etdim. Ətir gözəl gəlir. Əsas... Oho, bax, qızarması da, mən bu hazır olandan sonra, mən bunu birbaşa sobadan çıxartmadım. Niyə görə çıxartmadım? Sobadan birbaşa çıxartdığınızda, onda o xoşa gəlməz yağ görüntüsü olur ki, o yağ görüntüsü fərqli bir his yaradır insanda. Ona görə də ən yaxşısı sobada bir müddət bunu saxlamağa, ondan sonra çıxartmaq və sobada onu söndürüb saxlayanda da onun üstü çox qızarmır. Bax, belə xına rəngi alır. Əsl öz doğal və olması gərəkən bir rənginə alır. Və onun hazırlaması üçün göbələyi yağda qovurdum. Üzərinə ayrıca yağda pörtlənmiş toyuq filesini əlavə etdik. Bunları hər tərəfli qarışdırdıqdan sonra mən ora qaymaq əlavə etdim. Qaymaq yox, pesto sos, beşamil sos da əlavə edə bilərsiniz. Qaymağı əlavə etdik, qarışdırdıq, bir az duz qatdım ona, xırda doğranmış soğan da əlavə edə bilərsiniz, sarımsaq püresi, zəncəfir püresi, yəni ürəyiniz istəyən ədviyyatları əlavə edə bilərsiniz, dadlandıra bilərsiniz onu, ətirləndirə bilərsiniz və daha sonra üzərinə holland pendiri sürtkəcdən keçirdim, əlavə edirik və göndəririk sobaya, sobada 180 dərəcədə pendir əriyənə qədər saxlayırıq. Ondan sonra sobanı söndürürük və oradakı hərarətlə o yavaş-yavaş üstü qızarır, yəni üstü çox qızarmamalıdır. Adətən əriyirlər, qızardırlar və o da daha sonra pendirin bərkiməsinə, sonra dişləyəndə belə iri doğranmış toyuq filesi kimi bir his gətirir insana. Ona görə də o fərqli olur. Ona görə də onu o qayda ilə yox, məhz mən deyən qayda ilə, sobanı söndürməklə, sobada saxlamaqla bişirəndə daha yaxşıdır. Daha sonra burada sote hazırlayıram. Sotenin hazırlaması üçün toyuğun filesini, budunu, bud dibisini və qanadını sümiklərdən ayıraraq qrildə qızartdım. Sadə duzla, hətta yağ da əlavə etmədən qızartmışdım. Çünki özü yağlı olur və öz yağı ilə qızardanda daha sağlam və daha ləzzətli olur. Daha sonra yağ əlavə edib, tərəvəzləri buraya əlavə etdim. Tərəvəzlər rəngli biberlərdir, soğandır və bunları yaxşı-yaxşı elə toyuq bişən qrildə, toyuq bişən tavada bunları qəşən, bax, belə pörtlədirik. Geri gəlmişkən bu tavanı da biz kontaktomdan almışıq. Və üzərinə pomidor əlavə edirəm. Pomidor doğranmış pomidordan, şirəli pomidordan əlavə etdik. Və keçmək istəyirəm digər soslara. Soslar deyəndə də Amerikan mətbəxi də yada düşür. Amerikan mətbəxi, Amerikada olmuşsunuzmu? Gəli, bəli, çox. O zaman oranın da mətbəxindən bir bağlıca danışın. Daha çox fast foodlar olur, təbii ki. Siz Amerikada, əgər New York götürür, məsələn, New Yorkda mərkəz küçəsi Manhattan deyə, Brooklyn deyə, məsələn, Manhattan deyə, deyə, deyə. Manhattan-ı gəlsəz, siz orada Amerikan mətbəxi tapa bilməyəcəksiniz. Orada ancaq Çin restoranları, Meksika, bəzən Türk restoranları olur, Ərəb restoranları olur. Yəni, yerli mətbəxdən demək olar, heç bir şey yoxdur. Amerikan mətbəxi deyəndə, mən əsas Texasda bir Amerikan ailəsinin qonağı olmuşam, təxminən bir 4 günlük. Onların
xüsusi yemək, bir biştek istəyirlər onlarda. Məsələn, ətin pişirilməsi, xüsusi hot doglar olur onlarda. Yəni hot dogların pişirilməsi. Yəni əsas belə deyim, mətbəxləri bundan ibarətdir. Əsas Amerikanların özlərinin ən çox istifadə etdiyi mətbəx Meksika mətbəxidir. Həddindən artıq çox Meksika restoranları var Amerikanın özündə. Mən Chicago'da doğmuşam, New York'da doğmuşam, Los Angeles'də, Texas'ın özündə, Houston'da, Washington'da. Burada ən çox Amerikanların özlərini daha çox sevdiyi bir fast foodlardır, fast food restoranlarıdır, bir də Meksika restoranlarıdır. Sizə görə ən bahalı ölkə, yəni orada çox pul xərclənəcək, ora gedəndə ehtiyatlı olun deyə biləcəyiniz ölkə İsveçrə, haradır? İsveçrə həddindən artıq bahadır, nəqliyyatı çox-çox bahadır. Hətta mən dediyim kimi bir yaxda qeyd elədim ki, mən metrodan, avtobusdan istifadə edirəm, amma orada metro avtobusa çox bahadır hətta. Ona görə, yəni, bir yaxda siz sual verdiniz ki, hansı ölkəyə gedəndə mən büdcə planlaması məsələsində. Mən onun üçün dedim ki, İsveçrə gedəcəksə 5 gün əgər, orası 2000-2500 manat pul çıxa bilər. Amma 2000-2500-də başqa Avropa, 4-5 Avropa ölkəsi gəzə bilərsiniz. Yəni ona görə çox bahadır İsveçrə, həddindən artıq bahadır. Aha, biraz da sizi biraz heyrətləndirən, fərqli görüntüsü ilə, fərqli dadı ilə heyrətləndirən yeməklərdən danışmanızı istəyirəm. Çünki bax, indi biz ikili pəncərədə də görüntü olaraq verəcək ekranlarda Afrikada, davamlı siz Afrika ölkələrində fərqli yeməkləri görmüşdünüz, fərqli yeməklərin dadına baxmışsınız. Ən Afrikada yox, bax, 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 bu görüntü. Bu, mən deyim, Kenyadır bura, Kenyadır. Kenyada, aha. Kenyada, burada biz necədir, orada müxtəlif meşələ bitən müxtəlif tərəvəzlər olur, hansı ki onları biz nə biz görmüşük, nə də adını eşitmişik. Mən çox-çox, həddindən artıq çox görürüm, bunu Malaziyada da görmüşəm, yəni belə deyim də, Bu ölkələrdə ət almağa çox imkan yoxdur deyənə, onlar müxtəlif özlərini, müxtəlif tərəvəzlər kəşf edirlər, meşəkdən tərəvəzlər kəşf edirlər, hansı ki, bu tərəvəzlərin çoxu onları əti əvəz edir, əvəz deyir. Yəni, ətdən çox istifadə etmirlər də. Çünki imkanları az olduğuna görə, belə deyim, ət almağa imkanları az olduğuna görə, daha sonra tərəvəzlərdən... Ət bahadır bəyəm, ət 11 manat, 12 manat, nə qədər istəyirsə, ona göndəyək. O ölkələrdə çox həqiqətən, məsələn, Hindistanın özündə də, bir yaxın Hindistandan danışdıq, ət bahadır deyənə. Onlar həm bahadır, həm də onların... İnə əti yemirlər. Hə, ümumiyyətlə, inə ətindən yemirlər. Bəli, müxtəlif bölgələr var. Məsələn, müsəlmanların yaşadığı yerlər, ta ki, Agra şəhəri, məşhur 7 möcüzədən biri Tac Mahalın olduğu Agra şəhəri orada yiyilir, orada kəsilirdi. Amma Hindistan ümumiyyətlə çox, belə deyil, ayrı bir dünyadır. Orada dinlərinə görə, məsələn, 3000-dən çox dinləri var. Sonra meymuna inanan bir, belə deyim, bir qəbilələri var. Sonra təxminən 40 milyon, 50 milyon əhəlidir. Fillərə inanırlar, ilanlara inanırlar, inəklərə inanırlar. Yəni, dəyişir də, belə deyim, onların bütün o getdiyimizdə. Dəniz məhsullarından necə yeməklər? Dəniz məhsulları ən çox dediyim, Cənub-Şərqi Asiya ölkələrində çox demişəm mən. Malaziyadır, Filippindir, həddindən artıq zəngindir, Sakit okeandır, istəyir Atlantik okeandır, Hind okeandır. Yəni bu, belə deyim, okeanların əsas dəniz məhsullarını. Getdiyim, bu ölkələrdə, belə deyim, gedəndə bu Çin restoranı və bu Hindistan restoranından biraz uzaq olmaq üçün əsasən mən özüm gündə bir balıq yeməyi yerim. Çünki həddindən artıq çox olduğu üçün seçə də bilmirsən, hansını yemək yiyirsəm daha yaxşı olar. Yəni, belə deyim, dəniz yeməklərinin ən mənim üçün, belə deyim, ən münasib olduğu yer Cənub-Şərqi Asiya ölkələridir. Mən hər zaman deyirəm ki, mətbəx mədəniyyətlərini götürsək, bizi Avropadan fərqləndirən mətbəx mədəniyyətlərindən biri, mən deyərdim, ən əsası çörək mədəniyyətidir. Məsələn, Avropada çörək olarsa, onu yeməklə yiyərlər. Bizdə isə yemək olarsa, onu çörəklə yiyərik. Olmazsa, bizə yavan çörək də kifayət edər. Digər Avropa ölkələrində çörəyə yanaşma tərzi necədir? Avropada çörəyi çox az yiyirlər, dəhşət az yiyirlər. Hətta bizim Azərbaycanlar gedəndə orada bir neçə dəfə çörək istəyirik, onlar biraz qəribə baxırlar ki, burada çörək yemək olar. Onlar da məsəl üçün bir sup üçün gətirirlər əsas çörək. Əsas yemək üçün çörək gətirmirlər. Sup üçün o da simvolik olaraq da, məsəl üçün 4-5 dilim kəsirlər kiçik. Onu gətirib qoyurlar, hansı ki biz onun üçün bununla doymarıq biz. Mən də olandı, mən də bəzən Avropa ölkələrinə gəlində birinci, ikinci günlər çörək deyirəm gəlsin. Üçüncü, dördüncü günlər mədə ölkəşdiyi üçün artıq çox çörəkdən istifadə eləmirik. Vüqar bəy, Azərbaycandan harasa getdiyiniz zaman özünüzlə nə isə aparırsınızmı? Yemək üçün yox. Yemək üçün? Yox, mən bəzən... Çay xorsuz yoxsa yox? Çay çox sevənəm. Məsələn, çay aparırsınız. Bilirəm ki, Azərbaycan çayı kimi. Bəli, dünyada heç şeydə yoxdur. Mən çay çox sevənəm, amma çay aparmıram. Bəzən paket olur, paketlər aparırım. Çünki getdiyim yerlərdə çox imkan olmur çay dəmləməyə, çay düzəltməyə də belə deyim. Mən çərəz aparıram çox özümüzdən.
Çerez aparsınız. Yani çerez tapmak biraz çetin meseledir. Onların ben bir neçə yerdə almışam onları marketlerden. Yani dediğim ki bizim o çerezlerin dadını vermir neyse. Belki de bu psikoloji olarak bize ele təsir göstərir. Ama o dadı alabilirim neyse. Mesela ben bir yakından Türkiye'de oldum. Türkiye'den badam getirmiştim. Onların badamları bizim badamın arasında çok fark var. Aha. Dadda ben hissediyorum ki o dadı vermir. Yani bizim meyvelerimizde de fark var. Meyvelerde de fark var. Onlar Avropa ülkeleri ümumiyyətlə marketlerine girsəz, hatta onlardan belə tərəvəz satılan yerlərə girsəz, çoxu hamısı parnik meyvələridir, parnik tərəvəzlərdən istifadə edirlər. Süni istixanalarda. Bəli, süni. Onun üçün belə deyim də, yəni görünüş çox qəşəng olur, çox gözəl olur, amma dadı baxırsınız ki, dadı yoxdur. Yəni rəng var, gözəlliyi var, amma dad o deyil. Bax burada mən fərqli olaraq həm jolyen hazırladım, həm də sote hazırladım. Siz də bundan hazırlayıb qəşəng-qəşəng nuş edərsiniz. Karantin bitdikdən sonra planlaştırdığınız, gideceğiniz ilk ülke harada? Eğer inşallah avqustda plan. Ben bütün bu planlarım biraz pozuldu karantinaya göre. Benim gideceğim ilk ülke Tanzanya, Kenya'da. Oralara gitmek istedim. Çekilişler eləmək istedim. YouTube kanalımı yerleştirmek için. Teşekkürler Vüqar Bey geldiğiniz için. Arzu edirəm ki inşallah dünyanın en güzel mekanı olan, dünyanın en güzel yeri olan Qarabağı gedib gəzəsiniz və oradan bloqlar hazırlayasınız, xüsusi görüntülü və Qarabağdan olan xüsusi bloqları bütün dünyaya yayasınız ki, bax sizdə olan yerlərdən, gəzməli göşələrdən ən gözəli cənnət məkanı bizdədir. Cənnət görmək istəyən Azərbaycana gəlsin, elə bax burada deyirlər. Təşəkkürlər bizi izlədiyiniz üçün, özünüzdən müğayyət olun, sabaha qədər, hələlik. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.